Mən Yusubov Yadigar Əlioğlu 2020-ci ildə Çınar Trans MMC şirkətində sürücü vəzifəsində çalışmışam. 165 saylı marşrut xətti üzrə. Orada mənim əmək haqqımı vermədilər 6 ay müddətimi. 6 ay müddətində əmək haqqını vermədilər. Mən də bu ilə bağlı əmək müvəqqətiliyinə şikayət elədim. Və əmək müvəqqətiliyi bir aydan sonra mənə məktub göndərdi ki, biz yəni müəyyən sənədləri onlardan təqdim ala bilmədik, göndərdi prokuraturaya, Dövlət Baş Prokurorluğuna. Dövlət Baş Prokurorluğuna da mən getdim dəfələrlə, bir 10 dəfə, 15 dəfə getmişəm. Orada mənə məlumat verildi ki, get biz səni çağırasıyıq, mən bir gün belə getdi, üç gün belə getdi. Bir gün də getdim, yenə də bir cavab vermədilər. Yəni mən artıq təcəli xahiş edirəm ki, mənim bu işimlə bağlı tədbir görülsün. Konkret olaraq nə deyirlər prokurorluğunda? Valla deyirlər ki, şirkət güya bağlanıb, amma yalan deyirlər. Şirkət bağlanmıyor, şirkət hal-hazırda fəaliyyət göstərir 165 saylı marşrut üzrə. Yəni şirkət qaraj yerindədir, yəni dəfələrlə getmişəm, baxmışam. Dəfələrlə gedib əmək haqqımı da tələb eləmişəm, mənə hədə qorxu gəliblər. Deyirlər, ged əlin hara çatır, orada şikayət elə. Yəni mən... Şirkətin rəhbərliyinə... Eləmişəm, şirkətin rəhbərliyinə də yanına girdim, mənə nalayiq sözlər dedi, yəni məni otağından çıxartdı. Yəni o demək deyil ki, o indi şirkət sahibidir, mən balaca insan, yəni mən də Azərbaycan vətəndaşıyam. Yəni mən də müəyyən orqanlardan xahiş edirəm ki, mənim bu işimlə bağlı bir tədbir görsünlər. Yəni, həmin şirkətdə daha hansı marşrutlar var, yəni təkcə 165 saylı marşrut? Yox, 133 var onlarda, 108A var, 108B var, yəni onun xətti çoxdur. Bir ən azından bir 30 dənə 40 dənə xəttləri var onların. Əsl sahibi kimdir şirkətin? Əsl sahibi səhv eləmirəmsə Hikmət müəllim adı hallanır, amma belə idarəçiliyi boynuna götürən idarəçiliyi eləyən İsmail müəllimdir orada. Familiyasını düzdür bilmirəm, İsmail müəllimdir. Dəfələrlə olmuşam onun da yanında. Yenə də deyirəm, mənə nalayiq sözlər işlətdi, otağından çıxartdı, yəni heç qanına sığmayan hərəkətlər elədi. Bəs bundan sonra nə fikirləşirsiniz, nə etmək istəyirsiniz? Bundan sonra yəni hər halda müəyyən orqanlar var. Yəni mən də bir Azərbaycan vətəndaşıyam. Yəni pandemiyanın qızğın dövründə yəni əziyyət çəkmişəm, orada işləmişəm, həyatımı riskə ataraq. Yəni vermirlər, əmək haqqımı vermirlər. Ümumiyyətlə sizin nə qədər əmək haqqı qalıb orada? Öz hesablamanıza görə. 6 ay müddət. 6 ay əmək haqqım var mənim orada. Heç verməyiblər, heç. Yox, verməyiblər, yox.